Rusiyada qanunsuz miqrant tərəfindən cinayət törədilməsi ağırlaşdırıcı hal kimi tanınacaq. Bu barədə Rusiya Dövlət Dumasında ötən gün müzakirəyə çıxarılan qanun layihəsində bildirilib. Duma qanunsuz miqrant tərəfindən cinayət törətməsinin ağırlaşdırıcı hal kimi tanınmasına dair layihəni birinci oxunuşda qəbul edib. Eyni zamanda Rusiya Dövlət Dumasının spikeri Vyacheslav Volodin plenar iclasda həkim və müəllimlərin əcnəbilərə yaşayış icazəsi almaq üçün peşələr siyahısından çıxarılmasına çağırıb. Səhiyyə və təhsil sahələri əcnəbilərə Rusiya Federasiyasında sadələşdirilmiş qaydada yaşamaq icazəsi verilən peşələr siyahısından çıxarılmalıdır deyən Dövlət Dumasının sədri qeyd edib. Onun sözlərinə görə Rusiya Federasiyasının Əmək Nazirliyi əcnəbilərə Rusiya Federasiyasında yaşamaq icazəsi verilən peşələrin siyahısını sadələşdirilmiş qaydada əsaslandırmalıdır. Volodin Dövlət Dumasının Əmək, Sosial Siyasət və Veteranların İşləri üzrə Müvafiq Komitəsinə əmək miqrasiyası çərçivəsində münasibətlərin tənzimlənməsi məsələsi ilə bağlı Əmək Nazirliyinin mövqeyini tələb etməyi tapşırıb. Qeyd edək ki, Rusiya əmək miqrantları ilə bağlı qanunvericiliyini sərtləşdirir. Bu ilin martında Moskvadakı Krokus konsert mərkəzində Mərkəzi Asiyadan olan miqrantların 100-dən çox insanın ölümü ilə nəticələnən terror aktı törətməsi, daha sonra Rostov və Volqoqradda istintaq təcridxanalarında yenə adı çəkilən regiondan olan radikal islamçı miqrantların üsyan qaldırması, IŞİD bayrağı altında həbsxana işçilərini girov götürərək qətlə yetirməsi Rusiyada miqrantlar əleyhinə dalğanı gücləndirib. Ölkə prezidenti Vladimir Putin avqust ayında Rusiya ərazisində yaşayan xarici vətəndaşların hüquqi statusu haqqında qanunu imzalayıb. Bundan da miqrantlarla bağlı bir sıra qadağalar qüvvəyə minib. Belə ki, yeni qanuna əsasən əcnəbilərə taksi və ictimai nəqliyyat vasitələrini idarə etmək, qida sektorunda çalışmaq, tütün məmulatları və spirtli içkilərin satışını həyata keçirmək, eləcə də məktəbə qədər təhsil müəssisələrində işləmək qadağan edilib. Rusiyanın ərazi subyektlərinin rəhbərlərinə ehtiyac olduqda bu qəbildən olan şəxslərə əlavə məhdudiyyətlərin tətbiqi səlahiyyəti verilib. Bundan əlavə, Rusiya hakimiyyəti qanunsuz miqrantların reyestrinin yaradılacağını da açıqlayıb.